Ermənistanda müxalifətin başnazir postuna Vahid namizədi Vazgen Manukyan RBK kanalına müsahibə verib. Başnazir Nikol Paşinyanın fəaliyyətini tənqid edən Manukyan Paşinyanın müharibənin nəticələrini gizlətməkdə ittiham edib. Manukyan bildirib ki, 1992-94-cü illərdə Azərbaycana Əbülfəz Elçi Bəyin rəhbərlik etməsi Ermənistana çox köməkliyə eləyib. Ermənistanın keçmiş başnaziri və müdafiə naziri vəzifələrində işləyən Vazgen Manukyan hesab edir ki, indi isə əksinə oldu və Azərbaycan Ermənistanın öz Elçi Bəyinin olmasından istifadə etdi. Müsahibə zamanı Ermənistanın sabiq başnaziri Vazgen Manukyan, başnazir Nikol Paşinyanın fəaliyyətini Əbülfəz Elçibəyin fəaliyyəti ilə müqayisə edərək bildirib ki, Azərbaycan bu vəziyyəti öz xeyrinə dəyişməyə müvəffəq oldu. 1990-91-ci illərdə Ermənistanın başnaziri, 1992-93-cü illərdə Ermənistanın müdafiə naziri postlarını tutan bu siyasi figur, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi üçün fəal mübarizə aparıb. İndi isə məğlubiyyətini həzm edə bilmir. 90-cı illərin əvvəllərində Azərbaycanda hökm sürən daxili vəziyyəti Ermənistanla müqayisə edən Manukyan bildirib ki, 1-ci Qarabağ müharibəsi zamanı Ermənistan Azərbaycanda analoji vəziyyətin hökm sürməsindən istifadə edib. 90-cı illərin əvvəllərində ümumdünya erməni diasporası, erməni kilsəsi və Ermənistan dövləti öz xristiyan havadarlarının köməyi ilə planlı şəkildə Azərbaycan torpaqlarını zəbt etdilər. Bu torpaqların işğalı erməni ordusunun gücü nəticəsində yox, havadarlarının və Birləşmiş Erməni məsələsi altında Cənubi Qafqazda yeni Qarabağ problemi yaradılması istiqamətində maraqlı olan qlobal güclərin məhz davranışının və planlarının nəticəsi kimi onlara müəssər oldu. Müsahibə zamanı Qarabağ klanının cani üzvlərindən olan Serj Sarkisyanı müdafiə edən bu cılız siyasətçi qeyd edib ki, hakimiyyətdə Paşinyanın yerinə Serj Sarkisyan olsaydı, müharibə sadəcə olaraq baş verməzdi. Amma sabiq başnazir kiminsə mənafeyini müdafiə etmək yerinə, yaxşı olardı ki, hadisələrə realist baxsın. O bilməlidir ki, Azərbaycanın şanlı ordusu necə ki Serj Sarkisyanın dövründə, aprel döyüşlərində əzəli torpaqlarımızın bəzi hissələrini işğaldan azad etmişdi, eləcə də indi kimin hakimiyyətdə olmasından asılı olmayaraq, Qarabağı işğaldan mütləq şəkildə azad edəcəkdir. Manukyanın bugün tərəfini tutduğu Serj Sarkisyan 2016-cı il aprel döyüşlərində demək olar ki, Rusiya liderinin ayaqları altında yalvararaq sənədi imza atacağını ona söz vermişdi ki, hansı ki 2018-ci ilə qədər o sözünə tutmadı və nəticə etibarilə bu problemi Paşinyanın üzərinə ataraq məsuliyyəti Nikol Paşinyanın üzərinə yeritdi. Sabiq başnazir bildirib ki, hazırda Ermənistan Azərbaycana qarşı revanşizm barədə düşünmək mənasızdır. Müharibəyə yenidən başlamaq Ermənistanı fəlakətə sürükləyə bilər. Nəticə etibarilə Manukyanın simasında Ermənistan müxalifəti Moskva görüşündə Azərbaycan prezidenti İlham Əliyevin diplomatik qələbəsinə etiraf edib. Müsahibə zamanı o bildirib ki, Moskva görüşündə Ermənistan heç nə qazanmadı. Azərbaycan isə əksinə, nə lazımdırsa əldə etdi. Pərvin Muradzadə, Yunis Əhmədli, ATV Xəbər.